Salam, hər vaxtınız xeyir olsun Kazım. Bütün tamaşaçılarımızı salamlayıram. Bəli, Azərbaycan vərəm xəstəliklərlə mübarizə tədbirlərini ən yaxşı təşkil edən ölkələrdən biridir. Hazırda olduğumuz uşaq və yeniyetmələr üçün vərəm xəstəlikləri sanatoriyasının Prezident İlham Əliyevin sərəncamıyla inşa edilməsi və istifadəyə verilməsi bunu bir daha sübut edir. Sanatoriyada yeni təchizatlarla təmin edilmiş laboratoriyalar və fizioterapiya şöbələri də istifadəyə veriləcək. Bura isə reanimasiya otağıdır. Burada da xəstələrin müalicə və müayinəsi üçün ən son təchizatlarla təmin edilib. Ətraflı məlumatı isə sanatoriyanın direktoru Rəşid Bədalovdan dinləyəcəyik. Rəşid müəllim, salam, hər vaxtınız xeyir olsun. Ümumiyyətlə sanatoriyaya hansı yaş qruplarında uşaqlar qəbul edilir? Salamlayıram sizi. Bizim sanatoriyada 1 yaşdan 17 yaşına kimi uşaqlar qəbul olunur, müalicə alır. Rehabilitasiya üçün müalicə alırlar. Bir də qeyd eləmək istəyirəm, bizdə tam orta məktəb var. Uşaqlar müalicə alanda təhsildən qalmır. Qeyd eləmək istəyirəm ki, 1948-ci ildə açılmış məktəbdir. 25 mindən çox uşaqlar burada müalicə alıblar, bir də təhsil alıblar. Bir də sualınız. Bəs hazırda nə qədər uşaq burada müalicə ala biləcək? 150. Demək, bizim sanatoriyada 3 şöbə var. Demək, məktəbə qədər məktəblər, bir də ağciyər kənar vərəm xəstəlikləri müalicə alacaqlar. Hər şöbədə 50 çarpayımız var.